Var olun. Tamam. Sağ olun. Sus sağ olun. Sus sağ olun. Ama şimdi de gel gel gel. Gel. Tədbir iştirakçılarına herkese salamlar deyirəm. Herkese hoş gəlmişsiniz. Bugünkü gün tərif eləmək ehtiyac yoxdur. Niyə gəlmişik, nə üçün gəlmişik? Ümumili lider Heydər Əliyev və torpaqlarımızın azadlığı uğrunda şəhid olan soydaşlarımızın əziz xatirəsini bir dəqiqəli sükutla yad edək. Bir saniye. Bugün Fatihimiz, kahramanımız, igidimiz, şehidimiz Polad Həşimovun doğum günüdür, ad günüdür, mövlud günüdür. Polad'la beraber burada uyuyan ve Azerbaycan'ın torpaqlarının azad olunmasında şehit olan bütün şehitlerin doğum günüdür, mövlud günüdür. Çünkü Polad bütün şehitler için bir örnek oldu. O bizim Fatihimizdir, kahramanımızdır, igidimizdir. Bugün burada Polad severler yığışıblar. Allah şehidimizi rahmet eylesin. Onun bugünkü mövlud gününü mübarek eylesin. Allah sizden razı olsun. Allah cəmən şehidlerimizi rahmet eylesin. Şehidler bizim gurur yerimizdir, fəxr yerimizdir. Onlar bizim şeref yerimizdir. Allah şehidi tərif edir. Şehid en uca zirve məqam sahibidir. Allah yolunda, ali məqamlar uğrunda ölen, öldürülen insanları Allah Kur'an-ı Kerim'de buyurur, siz onları ölü zənn eləməyin, ölü hesab etməyin. Və bugün bu qəhrəmanımız, Fatihimiz Polad, həqiqətən sözün əsl mənasında bir daha sübut elədi ki, şəhid ölmür, şəhid diridir, onu sevən insanların, xalqın yaddaşında əbədi yaşayır. Allah cəmən şəhidlərimizə rəhmət eləsin. Və şəhid o varlıqdır ki, Allah onu təriflədiyi kimi Allahın Rəsulu da buyurur ki, hər bir dəyərdən üstün bir dəyər varsa, şehidin değerinden üstün değer yoktur. Biz bugün ziyaretgahlara gidirik, pirlere gidirik, ozağlara gidirik. Gidirik Kərbalanı ziyaret edirik, Məşhədi ziyaret edirik, Nəcəfi ziyaret edirik. Onları niye ziyaret edirik? Orada uyuyan insanlar, o müqəddəslər şehidlerdir. Allah yolunda şehid olanlardır. Və bugün bu şehidler xiyabanı da artık Azerbaycan xalqının ziyaretgahına çevrilib, pirinə çevrilib, ozağına çevrilib. İnsanlar gəlirlər burada dualarını edirlər. Neçə-neçə insanlar mən bilirəm ki, bu şəhidlər xiyabanına gələrək hacətlərinə çatıblar. Onların çətinlikləri, müşkülləri həll olub. Yəni, keçən il, daha doğrusu ilk Polad Həşimov şəhid olandan sonra biz bura ziyarətə gəldik. 16 il övladı olmayan gəldi, burada niyyət elədi. Dedi ki, əgər Allah mənə övlad verərsə, adını Polad qoyaram. Allah Taala 16 ildən sonra o ailəyə iki övlad verdi. Bir oğul verdi, bir qız verdi. Bugün o uşağın adı elə Mir Poladdır. Allah rəhmət eləsin. Yəni deməkdə məqsədim budur ki, şəhid o varlıqdır ki, həm dünyada, həm axirətdə insanların şəfaatçisidir, insanların yol görsələnidir. Biz şəhid doğmalarının, əzizlərinin, yaxınlarının, ailələrin qarşısında baş əyirik, onlara təşəkkür edirik, onlara minnətdarlığımızı bildiririk. İnşallah mən bir dua verərəm, gedib ziyarət edərik şəhidimizi, şəhidlərimizi. Sonra da sözü olan, çıxış etmək istəyən ya burada ya orada indi onu qərarlaşarsınız. O formada duanı verim, sonraki çalışsız başlayasın. Allahümme salli ala Muhammedin ve ali Muhammed.
Allahümme qfir lil mu'minin vel mu'minat vel muslimin vel muslimat. Şehidimizin, şehitlerimizin ruhları şad. El Fatiha. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yevmiddin. İyyake Bismillahirrahmanirrahim. Kul huvallahu ehad, Allahu samad. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ehad. Hamımız diye Allah rahmet eylesin. Allah cemen şehitlerimizi rahmet eylesin. Bugün yüzlerle, binlerle insan Polat Həşimovun nuruna, ışığına, ocağına yığışıb ve hamı burada danışmak istiyor, söhbət eləmək istiyor. Burada Sumqayı şəhər icra hakimiyyətindən, Abşeron rayon icra hakimiyyətindən ve diğer idarə müəssisələrdən, şəhid anaları, diğer peşə sahibləri gəliblər. Körpə balalarımız gəliblər. Onların hamısının ürək sözü var. Yəqin ki, hərə ixtiyar sahibidir, sözünü deyə bilərlər. Səmaya anaya çox sağ ol deyirik, qarşısında baş əyirik və bütün anaların qarşısında baş əyirik. Buyurun. Sultan ağladı. Ağlar yazıldı daşa, yarpağa. Göy üzü inlədi, vətən ağladı. Haqqınla haqq da o gün qəsd oldu. Biri düşmən oldu, biri dost oldu. Göz yaşı tökmədən el şikəst oldu. İllərlə qəflətdə yatan ağladı. Şəhriyar Təbrizdən haray eylədi. Şuşadan xan qızı laylay söylədi. Babəkin vurulan qolu göynədi. Torpağa qanını qatan ağladı. Şah babam şanı ilə kükrədi göylər. Şimşək nərəsi ilə titrədi göylər. Sana san qorxudan büdürədi göylər, səsimə səs verir, çatan ağladı. Şəhid generalı, ağladı elin, başına qaralar bağladı elin. Çağladı xan araz, şah köndələni, dərdini içinə atan ağladı. Cənab general, ruhunuz şad olsun. Qarabağ işğaldan azad edildi. Allah şəhidlərimizə rəhmət eləsin, qalblərimizə şəfa versin. Qarabağ Azərbaycandır. Dalğalandı Qarabağda bugün zəfər bayrağımız. Heç vaxt yerdə qalmayacaq axıdılan qanlarımız. Düşmənlərdən təmizləndi dədə-baba torpağımız. Canlarını fəda edən şəhidlərin ruhu şaddır. Xəbər olsun mübarizə. Qarabağ artıq azaddır. Məhv elədi düşmənləri, dastan yazdı şanlı ordum. Xocalıda öldürülən hər can üçün hesab sordum. Baxın görün, 30 ildə neçə yiğit şəhid oldu. Canlar cənnətdədir onlar bugün. Onların da ruhu şaddır. Deyin, Polat Həşimova, Qarabağ artıq azaddır. Bəli. Qarabağı azad eləyən igid qəhrəman oğullarımızın qarşısında hər birimiz baş əyirik. Çünki onlar tək bizə ailələrin, anaların, bacıların, uşaqların əmanət qoymadılar. Onlar azad elədiyi torpaqları bizə əmanət qoydular ki, biz canımızı fəda elədik, o torpaqları aldıq, siz o torpaqları qoruyub saxlamalısınız. Bizim də borcumuz onların arzusun istəyən yerinə yetirməkdir. Bir daha Allah bütün şəhidlərimizə rəhmət eləsin. Səmaya ananın timsalında bütün şəhid analarının qarşısında baş əyirik. Bütün Polad səvərləri, ayaqlarınız var olsun, yolunuz həmişə açıq olsun. Çünki Polad kimi, belə deyək, bizim, mən şəxsin zabit olaraq deyirəm, Polad kimi bizə örnəkdir. Qəhrəmanlığa örnəkdir. Vətən sevməyə örnəkdir. İndi hər birimiz burdan söz qutarmır. Kim nə qədər danışsa bitməyəcəkdir. Çıxıram, çıxıram. Bizdən boşalda bilərsiniz, çünki gələcək oradır. Bir dəqiqə bana boş taplaya xayiş edeyim. Ben icazə veririm, ben baktım, o kanı açıp zəhmet olur.
girme. Esselamu aleyküm yahlem. Kubur ve ahmet. Şehadat. Bihak izlemi şehadat. اللهم صل على محمد وآل محمد سبحوا لله ما في السماوات وما في الأرض الملك القدوس العزيز للصلاة من يوم الجمعة فاسعوا إلى ذكر الله الله العلي العظيم وصدق وبلغ رسوله النبي الكريم ونحن على ذلك من الشاهدين والشاكرين الله بكل شيء عليما إن الله وملائكته يصلون على الأولياء والشهداء وجميع عباد الله الصالحين Hamız diye Allah rahmet eylesin. Allah temel şehirlerimize rahmet eylesin. Allah kalanlarını yedirsin. Tamam, generalın arkasında giden oğulları var. Ellerinle boğan oğulları var. Bugün düşman sevinmesin. Onlar mekanları cennettir. Onlar cennetlerini öz kanları bağlamalılar. Burada uyuyan bütün oğullar Polat'ın şagirdleri, Polat olanın üstadı olur. Vatan bölünmez, vatan bölünmez. Bir daha. Şehitlerimizi başta General Polat Həşimov olmakla bir dəqiqəlik sükutla yad edirik. Azərbaycan Respublikasının dövlət himni səsləndirilir. Yeah.
şehidimizin anası Samiha Heşimoğlu'ya. Çok sağ olun bize söz verdiğiniz için. Ben kalkımla fəxr edirəm. Bugün mənim oğlumun anım günüdür. Dünyaya gəlməyinin 7 yaşı tamam olur. Xalqım yığılıb bu həyatda onun üçün bu məclisi keçirdiklərinə görə xalqımla fəxr edirəm. Yaşasın Azərbaycan xalqı. Yaşasın bizim milli ordumuz. Yaşasın bizim qazilərimiz. Yaşasın bizim şəhidlərimiz. Dünya şəhidlərindir, dünya qazilərindir, dünya ordumundur. Biz ordumuzla fəxr edirik. Biz Azərbaycanlı olduğumuza görə Azərbaycanımızla fəxr edirik. Biz Türkük, Türklə fəxr edirik. Biz bütün Azərbaycanın dağılmış torpaqlarını diriyin istəyirik. Bir bayraq altında yaşamaqlarını istəyirik. Gənclərimiz bir olub, bir yerdə yaşamaqların, bir bayraq altında yaşamaqlarını istəyirik. Sağ olsun Azərbaycan, sağ olsun xalqım, sağ olsun Türkiyə. Biz Türkük. Türk oğlu Türkdür, Türk oğlu heç vaxt əzilməz. Türk oğlu sınmaz, Türk oğlu qorxmaz. Mərddir. Mən Azərbaycan ordusuna bizim qartallarımız deyirəm. Onlar bizim qartallarımızdır. Onlar bizim canavarlarımızdır. Onlar heç nədən qorxmurlar və qorxmayacaqlar. Heç vaxt nə qədər bizim itkimiz də olsa, nə qədər nəyimiz də olsa biz əylən millət göylük. Öz ağrımızı ürəyimizdə çəksək və başımızı əymərik. Azərbaycan xalqı başı dik xalqdı. Ona görə ki, heç yerdə, heç kəsin qarşısında göz kölgəli döyün. Bugün bizim şəhidlərimizlə biz fəxr edirik. Ona görə ki, 30 illik baş, enmiş başları dikəldi bizim şəhidlərimiz. Ona görə biz bugün şəhidlərimizlə fəxr edirik. Sağ olsun bizim şəhidləri yetişdirən analarımız, sağ olsun bizim şəhidləri yetişdirən atalarımız, sağ olsun xalqımız, sağ olun, çox sağ olun. Səmiyyə ana, sözünüzün qüvvəti olaraq sizin dərd ortağınız olan, burada digər qəhrəman şəhidlərimizin qəhrəman anaları var, danışmaq istəyən, çıxış eləmək istəyən söz onlarındır. Bugün vətənimizin generalı Polad Həşimovun anam günüdür. General öldü, deməli vətən öldü deməkdir. Ona görə də bizim qəhrəmanlarımız, bizim igidlərimiz, bütün Azərbaycan xalqı general Polad Həşimovun ölümü ilə ayağa qalxdı. Ayağa qalxdı, ermənin belin qırdılar. Mən arzu edirəm ki, bütün qalan torpaqlarımız da alınsın, bir dənə tikanlı məftimlə qranista çəkilsin. Ondan sonra bəlkə bizim gələcək nəsillərimiz müharibə görməyək. Allah hamınıza kömək olsun, bütün şəhidlərə rəhmət eləsin. Allah biz analara da səbir versin. Sağ ol, Səma ana. Sən şəhid analarının anasısan. Allah sənə uzun ömür sağlığı versin. Səni bizim üstümüzdən əskik eləməsin. Biz sənə baxıb yaşamaq öyrənirik. Biz sənə baxıb fəxr edirik. Fəxr edirik ki, siz generalımızın anası, bizim balalarımızın da anasısan. Ona görə Allah bütün şəhidlərimizə rəhmət eləsin, xalqımızı var eləsin. Yenə də arz edirəm ki, bir də müharibə olmasın. Müharibəsiz bizim torpaqlar hamısı özümüzə qayıtsın. Sağ olun, var olun. Allah yerlərin cənnət eləsin. Bizim Sumqayıt şəhərinin qonağı var. Dastana dönən şəhidimiz Xudayar Yusufzadənin anası da buradadır. Bərdədən təşrif buyurun. Buyurun, ana. Çox sağ olun, bizə də söz verdiyiniz üçün. Bizim borcumuzdur ki, bugünlərin biz Polad Həşimovun doğum günündə ananın yanında olaq. Ana, Allah sağlığı, səbir gözün versin, can sağlığı versin. Bizim balalarımız Poladın arxasınca getmişdilər. Biz də ananın yanındayıq, yanında olmaq məcburiyyətindəyik, borcundayıq. Çünki bizim balalarımız generalımızın əsgərləridir. Mən Muşdəyədə olanda Xudayar dedi ki, ana, əgər bir əsgərin generalını şəhid ediblərsə, deməli onun atasını evdə girib atıb gediblər, onun oğulları onun qisasını almalıdır. Halal olsun günlərin onun qisasını alan 3000 şəhidimizə, nə qədər qazimizə.
uşaqları qoruyan bütün oğullarımıza ki onun aldığı bu şəhid balalarımızın aldığı torpaqları qoruyan oğullarımız var. Gün o gün olsun ki bütün Azərbaycan xalqı Poladın anım gününü, doğum gününü Xocalıda, Xan kəndində ərazi bütövlüyümüz bərpa olandan sonra belə bütün xalqımızla bir yerdə qeyd edir. Nə xoş halımıza ki Polad kimi generalımız var, nə xoş halımıza ki bizim belə vətənin uğrunda canından, qanından keçən şəhid balalarımız, qazi balalarımız, hazırda torpağı qoruyan oğullarımız var. Allah hər bir şəhid anasına səbir dözüm versin, düzdür. Onu demək hasandır, amma dözmək onu şəhid anaları bilir necədir. Bir daha səbir dözüm ana, Allah səni başımızın üstündən əsqi eləməsin. Sən bizim böyüyümüzsən, əllərindən öpürük. Bugün məndən burada Bərdəmizin birinci şəhidinin anası da buradadır. Allah bütün şəhid balalarınıza rəhmət eləsin. Mən söz vermək istəyirəm. Süveydə bacı da Turqutun anası, Zeynalov Turqutun anası da sözündür. Mən də Zeynalov Turqutun anasıyam. Allah Polad Həşimovun cənnətdəki üçüncü mövludu mübarək eləsin. Allah anamıza çoxlu səbir versin və o cümlədən də biz şəhid analarına, atalarına, bacı qardaşlarına, ailələrinə səbir versin. Allah o ananı bizim başımızın üstünə əsqi eləməsin. Hamımız ondan güc aldıq, ona baxıb biz də ayaq üstə durur. Bu günlərim deyirik ki, vətən sağ olsun. Allah şəhidlərimizin ruhunu şad eləsin, qazilərimizin də canını sağ eləsin. Hal-hazırda bizi qoruyan əsgərlərimizi Allah qorusun. Mən bir həssas məqama toxunmaq istəyirəm. Səməyə ananın şəxsən bizə tapşırığı var. Azərbaycanın, yəni ümumiyyətlə Sumqayıtın gənclərinə də tapşırığı var ki, birinci Qarabağ müharibəsinin şəhidlərinin də, şəhid ailərini də unutmayan. Burada bizim Azərbaycan qonağımız var. Camal İbrahimov, şəhid Camal İbrahimovun bacısı var. Bildirirəm. Təbii ki, şəhidlər ölməz, vətən bölünməz. Bu hər zaman bir şüar olub. Amma böyük şairimiz demişdi, geyib döyüş paltarını silahlandı qəhrəman. Onun Polad sinəsinə sıvışmadı ürəyi. Doğrudan Polad Həşimov əsl döyüş paltarını geyib silahlanıb, ön səngərdə daim postumuzu qoruyan, torpaqlarımızı qoruyan bir generalımız idi. Həm də səngərdə o bir əsgər idi. Onun əsgər, yəni tabeliyində olan mən bir çox əsgərləri tanıyıram. Elə biri də mənim keçmişdə onun əsgəri, zabiti olan kürəkənim olub. Həmişə deyirdi ki, Polad telefonu götürüb bizə yaxınlaşıb ki, bəlkə siz evinizdə, ailənizdə danışmaq istəyirsiniz. Həqiqətən ona bir əsgər sevgisi, bir xalq sevgisi, xalqın içindən gələk. Elə şeylər var ki, o yəni heç nə ilə alınmır da, o gərək xalqın içindən gələ, əsgərin içindən gələ o sevgi. Biz generalımızı bir general kimi sevdik, bir Azərbaycan vətəndaşı kimi sevdik və onun qanını, bax, yerdə qoymadılar. Polad Həşimov şəhid oldu, sanki Azərbaycan ayağa durdu. Polad Həşimovun itkisi ilə barışmadıq və düşmənə sübut eləyən o 3000-dən çox şəhidimiz sübut etdi ki, bəli, biz ölməmişik, varıq, hələ olacaq. Səmayə ana, Allah sizi üstümüzdən əsqi etməsin. Mənim anam Camal İbrahimovun anası, Səbiqa anası sənə öz salamını göndərib. Və həmişə deyir ki, doğrudan anamın mənə bir vəsiyyəti var idi. Deyirdi, Allah mənə ömür versin, yaşamağa görə demirəm. Allah eləsin, o qayıtmayan torpaqlarda qayıtmayan oğullarımız gedib şəhid olublar. Onların qanı yerdə qalmasın. Şükür anamın bağırsı yerinə yetdi. İnanın, anam həmişə deyir ki, mən onların qarşısında baş əyirəm ki, mənim oğlumun intiqamını yerdə qoymadılar. Heç olmaya bilirəm ki, oğlum şəhid oldu, amma o torpaqlar qayıtdı. Hər iki, istər birinci Qarabağ, istər ikinci Qarabağ, hamısı bizim üçün çox dəyərlidir, müqəddəsdir. Lakin 3000-dən çox o şəhid olan şəhidlərimiz birinci Qarabağda şəhid olan qardaşlarının qanını yerdə qoymadılar. Xocalıda olan qisaslarımızı yerdə qoymadılar. Şükür bugünkü günə. Sərhədlərimizdə bayraqlarımız dalğalanır. Şükür bugünkü günə ki, bax, belə generalımızın qisasını yerdə qoymayan o iqidlərimiz var. Onlar var, olacaqlar, yenə də olacaqlar. Hindaq qəsəbəsində Ömər Rəhimli şəhid oldu. Onun Ömər adlı şəhid qardaşı dünyaya gəldi. Taynaqda Fərid şəhid oldu. Fərid adlı bacısı oğlu dünyaya gəldi. Yəni o qədər Poladların sayı çox olacaq, amma şəhidlər ölməz, vətən bölünməz. Biz ömür boyu onlara borcluyuq. Millətimizin
olsun. Emanı olan oğlumuz Polat Həşimovun mövludunda hər bir kəs öz qürur və cəsarətli evlatlarının sayəsində və məhz Polat Həşimovun sayəsində toplaşmışıq. Mən bütün şəhid valideynlərinə səbir diləyirəm. Bizim evlatlarımız Qarabağ torpağında bayraqlarımızı ucaltdılar və bir daha düşmənə sübut etdilər ki, Azərbaycan xalqı, Türk xalqı, əyilməz bir xalq. Heç vaxt razı olmaz ki, torpaqlarımız yağı düşmən tapdağı altında qalsın. Bir daha bütün şəhid valideynlərinə səbir diləyirəm. Çox sağ olun, var olun. Mən də bir şəhid atası kimi bütün tədbir iştirakçılarını salamlayıram. Anamın qabağında baş əyirəm. Bütün anaları, bütün ataların qabağında baş əyirəm bir şəhid atası kimi. Mən də şəhid Tural Eyyubovun atasıyam. Hər bir şəhidimiz, hər biri bir dənə iz qoydu getdi bu dünyada. Mən də oğlum öz toyunda dərddayınla toy edirsəm, xalat düşürsəm, mənim oğlum bayrağa bükülü bəy çıxdı. Öz toyunda bayrağa bükülü bəy çıxdı. Vətən sevgisi var idi onun ürəyində. Mən o uşaqları Rusiya torpağında böyütmüşdüm, gətdim Azərbaycana qurban verdim, heç peşman da deyiləm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, Allahın salamı olsun. Valideynlərə Allahdan səbir diləyirəm. Əlbəttə, bugünkü gün bura girən hər bir tədbir səslən salamlayıram. Çünki bu generalımız, şəhidimiz vətən üçün bu insanlara, bütün şəhidləri hamısını ayağa qaldıra bildi. Hər bir şəhid bu general uğrunda, vətən uğrunda ayağa qalxaraq, torpağın azadlığı uğrunda vaiz apararaq öz şəhidi zirvəsini ucaldılar. Əlbəttə şəhidlərimiz qələbə əldə etdilər və əbədiyyəşər oldular. Hər dəvrimin çıxışında deyirəm ki, bu şəhidlər haqqında gələcəkdə elə bir işlər görülməlidir ki, o gələcək gənc nəsil indiki xarici filmlərdə kümürlərini, qəhrəmanlarını axtarmasınlar. O çəkilmiş şəhidlər üçün çəkilmiş filmlərdə axtarıb öz qəhrəmanları tapa bilsinlər. Bu general Polat Həşimov kimi. Allah şəhidlərinin ruhunu şad etsin inşallah. Mənim iki oğlum hərbiçiydi. Hal-hazırda biri Hüseyin Atıldır, hərbi xidmətdədir. Torpağında uğrunda mübarizə aparır. İkinci oğlum da hərbiçi Ramil Hüseynov. Qəhrəmancasına 2020-ci ildə yəni döyüşərək şəhidlik zirvəsinə uzanmışdır. Bir də hamımızdan yəni təbrik edərdim ki, şəhid ailələri, yəni bizim elə işlərimiz var ki, onu tək görmək olmur. Əslində şəhid ailələri, şəhid valideynləri, yəni hansısa bir işi çözmək üçün orada bizim birgəliyimiz lazımdır. Mən hər birinə təbrik edərdim ki, yəni şəhid ailələri bir yerdə olsunlar və öz işlərini özləri həll edə bilsinlər. Allah şəhidlərimizi ruhunu şad eləsin inşallah. Allah hamımıza kömək olsun. Minnətdarım bir daha. Çox sağ olun. Mən onu deyə bilərəm ki, bu gün qəhrəman Polat Həşimovun ad günüdür. Yəni gəlib onu yad edirik. Bütün Azərbaycan xalqının başı sağ olsun. Polat Həşimov kimi bizim qəhrəmanımız var. Yəni Polat Həşimov şəhid olandan sonra Azərbaycan xalqı ayrıldır. 30 ildir işğal altında qalan torpaqlar tam istəyirdi, getmək fikri olanlar var idi amma yəni şərait yaranmırdı. Ali Baş Komandan da şərait yaratdı, Allah canı sağ olasın. 27 sentyabrda bizim torpaqlarımız işğaldan azad oldu şəhidlərimizin hesabına. Allah şəhidlərimizin hamısına rəhmət eləsin. Valideynlərinə səbir versin, şəhid analarına, şəhid atalarına qarşısında baş əyirəm. Nə qarmaq olan, nə, yəni bu qismət idi, getdilər bunlar, bizdən asıl olan bir şey deyildi. Allah yolunda, vətən torpaq yolunda getdilər, torpaqlarımızı azad elədilər və biz azadlığa çıxdıq. İndi qırıq-qırıq nəsə qalıb. Xırda para olar da inşallah yəqin ki
həll olunacaq. O da birdən-birə yəqin ki, ola bilmir, onu biz bilmədiyimiz işlər var. Allah şəhidlərimizə rəhmət eləsin. Samayın anında baş sağ olsun, İlan qardaşımızın da baş sağ olsun, onların da qarşısında baş ayıram. Çox sağ olun, Allah sizlərə dəyməsin, sağ olun. Hər birinizə təşəkkür edirəm. Siz bugünkü gündə Samaya anamızı tək qoymursunuz. Necə ki, bütün şəhid ailələri hər bir zaman bir yerdə olur. Və biz bir olaraq bu qələbəni qazanmışıq. Və onu deyə bilərəm ki, cənab generalımızın şəhid olduğu gündən bizim qələbəmiz çalındı. Bizim qələbəmizi qazanmaq üçün bütün əsgərlər, bütün şəhid valideynləri, bütün şəhid anaları və şəhidi sevənlər bir yumruq kimi birləşərək bu qələbəni qazandı. Çıxışlarınızda bildirməlisiniz, ağlamamalısınız, bəli. Çünki sizin oğlunuz ölümsüzlüyə qovuşub. Şəhidlər heç vaxt ölmürlər. İmamlarımız ki, necə ki, 1400 ildən çoxdur ki, yaşayırlar qəlbimizdə. Şəhidlərimiz də hər zaman yaşayacaqdılar. Mən bu gün hamını salamlayıram. Bu gün bizi burada birləşdirən Polad Həşimovun ruhu qarşısında baş əyirəm. Allahdan ona rəhmət diləyirəm. Bizim şəhid ailələrinə bizi bir acı birləşdirir. Ona görə də biz bir-birimizə çox bağlıyıq. İnşallah ki, birliyimiz daim olsun. Hər zaman bir yerdə olaq, bir-birimizə dəstək olaq. Çox sağ olun. Bu günləri biz Samay ananın yanında olmanı özümüzə borc bildik. Bu gün mən burada Hikmət Səfərovun həyatı olaraq və həyat yoldaşı olaraq danışıram. Bir də mənim oğlum qəhrəmandır, mənim atam qəhrəmandır layihəsinin koordinatoru olaraq burada danışıram. Samay ana əllərindən öpürəm, bütün şəhid anaların əllərindən öpürəm. Hər birinizə səbir, dözüm arzulayıram. Bəli, biz bu iki ildə biz artıq bir ailə olduq, öz qohumlarımızı unutduq və şəhid ailələrinin yanında olan qeyrətli vətən oğulları da öz qohumlarını unutdular və şəhid analarının, şəhid ailələrinin yanında olmağı özlərinə borc bildilər. Mən hər birinizə təşəkkür edirəm. Bugün bura gələnləri, Samaya ananın yanında olanları, hər birinizə sonsuz təşəkkür edirəm. Və hər birinizə bir böyük tövsiyəm var ki, şəhidlərimiz hər zaman yüksək səviyyədə anılsın. Bir il, beş il, üç il sonra unudulmasın. Şəhidlər ölmürlər, şəhidlər ölü deyirlər. Onlar unudularkən ölərlər. Çox sağ olun, minnətdaram, Allah razı olsun. Mən bugün fəxr elədim ki, mən Hikmət Səfərovun həyat yoldaşı olaraq mənə söz verdiniz. Çox sağ olun. Çox sağ olun, bacı. Qarşınızda baş əyirəm. Gələn hər bir şəxsin də hazır halda söz vermək istəyirik. Bağışlayan və rəhmədən Allahın adı ilə. Burada çıxışlar oldu, sözlər danışıldı, deyildi. Biz bundan öncə Bəxtli Xiyabanda çıxışlarımızı etdik, dualarımızı etdik. Bura gələndə isə artıq azan səsi gəlirdi. Bunun özündə də bir hikmət var. Ümumiyyətlə, şəhidlərimizin bunda o qədər sirli, möcüzəli məqamlar var. Onların yaxınları, əzizləri, doğmaları bizdən daha yaxşı bilirlər. Və şəhidlər sıradan bir insanlar deyirlər. Onlar peyğəmbərlərlə, imamlarla eyni dərəcədə olan bir insanlardır. Və bugün bizim işğal olunmuş ərazilərdə, məscidlərdə azan səsi gəlirsə, o azan səsinə görə məhz şəhidlərimizə borcluyuq. Şəhidlərimiz qədər onları böyüdü, boya başa çatan valideynlərə, onların ailələrinə, övladlarına, yaxınlarına, əzizlərinə, ümumilikdə Azərbaycan xalqına borcluyuq. Biz xalq olaraq birləşə bildik və güc birlikdədir. Şəhid isə o varlıqdır ki, bir qədər öncə Şəhidlər Xiyabanda, Fəxri Xiyabanda qeyd elədim, Allah onu tərif edir. Allah Taala bizə qadağa buyurur ki, şəhid olan bir varlığa ölü deyək. Digər insanlar həyatda yaşayırlar 10 il, 50 il, 100 il, 70 il və daha çox yaşaya bilərlər, uzun ömürlü ola bilərlər. Amma bugün bayaqdan eşitdiyimiz çıxışlardan görürsünüz, 18, 19, 20 və digər yaşlarda olan şəhidlərimiz həqiqətən artıq xalqımızın fatihləri oldu. Onlar öz adlarını Azərbaycanın ən yeni tarixinə qızıl hərflərlə yazdılar, canları, qanları bahasına. Və şəhidi Allah tərif edir Qur'an-ı Kerimdə. Və Allah Taala bizə yasaq buyurur ki, şəhidə ölü demeyin. Onları ölü zənn eləməyin. Onları ölü hesab eləməyin. Onlar Allah yanında.
Diridirlər, əbədidirlər, Allahın ruhusundan qidalanırlar. Bütün dəyərlər üstündə, amma dəyərlərin ən üstünü Allah yolunda, ali məqamlar yolunda şəhid olmaqdır. Bugün ölkəmizin hər bir yerində, Azərbaycanımızın hər bir yerində insanlar gəliblər, şəhid doğmaları, əzizləri, yaxınları gəliblər. Onlara təşəkkür edirik. Minnətdarlığımızı bildirir ki, gəlmişik bugün şəhidimizin ocağına, nuruna, ziyarətinə, pirinə. Artıq şəhidlərin evləri, onlar üçün ucaldılan abidələr, onların dəfn olduğu o şəhidlər xiyabanı, qəhrəmanlıq xiyabanı bütün xalqımız üçün ziyarətgahdır, bir ocaqdır. Bəli, məndən öncə çıxış edənlər dedilər ki, biz gedirik Məşədi də ziyarət edirik, Kərbalanı da ziyarət edirik, digər ziyarətgahları ziyarət edirik. Nəyə görə gedib onları ziyarət edirik? Çünki orada uyuyan insanlar, o torpağın altında uyuyan insanlar müqəddəs insanlardır. Kimlərdir onlar? Onlar şəhidlərdir. Və bəli, bugün şəhidlərimiz bizim xalqımızın müqəddəsləridir. Bu xalq nə qədər bu üç rəngli bayraqlar ucalır, çünki bu bayraqları o torpaqlarda ucaldan məhz bu şəhidlərimiz oldu. Bizim bu qələbədə bir çox nümunəli hadisələrimiz oldu. Onlardan biri də general əsgər fərq olmadı. Yəni general da, komandir də qabağa getdi əsgər kimi, hamı bir yerdə öz canını fəda elədi və 30 illik həsrətə son qoydu. Və biz bundan sonra bu şəhidləri yaşatmalıyıq. Kimisi, hər bir peşə sahibi öz çalışdığı peşə ilə, həkim kimi, müəllim kimi, ruhani kimi və digər peşə sahibləri. Bugün şəhidlərimiz haqqında kitablar da yazılır, filmlər də çəkilir. Gözəl, onlar təbliğ olunurlar və biz şəhidlərimiz bizim qurur yerimizdir, bizim fəxr yerimizdir, bizim şərəf yerimizdir. Məhz Polad Həşimovdan sonra biz artıq aprel döyüşlərindən yavaş-yavaş o addımı atmağa başlayırdı. Polad Həşimovun şəhidi xəbərini işləndən sonra biz Sumqayıt sakinləri və digər Azərbaycanlar, bütün Azərbaycandan insanlar bu evə, bu ocağa axışdılar və o gündən bugünə kimi də xalq öz şəhidini unutmur. Biz bir xalq olaraq yəqin müharibədə yadımızdadır. İnsanlar necə axın-axın, müharibəyə gedməyən insanlar, sahada sakinlər bazardığı qədər kömək yardım edirdilər. Bu hamısı bu xalqın birliyiydi, vəhdətiydi. Xalq bir yumruq kimi öz ali başkomandanın ətrafında birləşə bildi və biz o qələbəni əldə edə bildik. İnşallah yaxşı günlərimiz, xeyirli günlərimiz öndədir. Bugün 2023-ün ilk günləridir. İnşallah bu il bizim üçün, xalqımız üçün daha da uğurlu olacaq. Və şəhid o varlıqdır ki, mən şəhid analarına, doğmalarına, əzizlərinə deyilmək istəyirəm ki, həmişə Sumqayıtda biz tədbirlərdə çıxış eləmişik. Burada bir övladı olan şəhid analarımız, valideynlərimiz də var. İki övladını şəhid vermiş də var. Və daha çox, hamımız bizim üçün əzizsiz, doğmasız. Biz nə qədər sözlər desək də, yenə deyirəm, bizim sözlərimiz Allah kəlamı qarşısında, Peyğəmbər kəlamı qarşısında çox aşağıdır. Şəhid o varlıqdır ki, onun ilk damla qanı yerə töküləndə onun günahları və onu sevən belə insanların günahlarını əff edər. Şəhid o varlıqdır ki, onun qanı onun qusludur. Onun uyduğu torpaq onun müqəddəsdir. Əynindəki paltar onun kəfənidir. Və şəhid o varlıqdır ki, Allah necə Qur'an-ı Kerimdə şəhidi tərif edir. Peyğəmbərimiz İmam Hüseyin əleyhissalam haqqında buyurur ki, İnnəl Hüseynə misbahul huda və səfinətun nicad. Həqiqətən oğlu Hüseyn hidayət çırağıdır və nicad gəmisidir. Bizim şəhidlərimiz də şəhidi məktəbindən dərs aldılar. Bizim Qarabağa, Şuşaya gedən yola işıq saçdılar və öz qanları ilə bir gəmi düzəltdilər ki, buyur, insanlar bax o Şuşaya gedirlər və digər işğal olunmuş torpaqlarımıza gedirlər. Məhz orada bugün azanlar deyilir o, məscidlərdə, ziyarətgahlarda, pirlərdə. Onlar bizim qəbirlərimizi dağıtmışlar. Bax, bugün onlar bərpa olunur. Bunlar hamısı kimlərin sayəsindədir? Bu şəhidlərimizin sayəsindədir. Və bir daha şəhidlərimizə Allahdan rəhmət deyirik. Burada bir dua veriləcək bütün şəhidlərimiz üçün və məclis evi var yaxında ərazidə. İmkanı olanlar gəlib orada iştirak edəcəklər. Və bu şəkildə bugünkü tədbirimizi iştirak elədiyinizə görə, bizlə bir yerdə olduğunuza görə, bu ailə ilə bir yerdə olduğunuza görə hamımıza təşəkkür edirik. Əlbəttə ki, təşəkkürün böyüyü şəhidlərə düşür, onları böyüdü boya başa çatan analara düşür və ailələrinə, övladlarına, yaxınlarına, əzizlərinə düşür. Qarşımızda baş əyirik, sizə minnətdarıq. Nə qədər bu xalq var, nə qədər bunun birliyi var, vəhdəti var, biz sizi unutmayacaq. Allah sizi var eləsin, Allah köməyimiz olsun, Allah cəmiyyət şəhidlərimizə rəhmət eləsin inşallah. Allahümmə səlli alə Muhammed və ali Muhammed. أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والعاقبة للمتقين
Allahümme akfiruhum ve hşuruhum ve la tuazibuhum. Şehidimiz olan eşim oğlu ruhu şad. Cem şehitlerimizin ruhları şad. Ve bil Fatiha.